İsmailı da Qarabağ döyüşlərində şəhid olan polis polkovnik leytinantı Ağa Hüseyn Aslanova həsr olunmuş xatirə gecəsi keçirilib. Şəhidin adını daşıyan 2 nömrəli tam orta məktəbdə təşkil olunan tədbirdə rayon ictimaiyyəti, ailə üzvləri və qohumlar iştirak edib. Öncə şəhidin məktəbin qarşısındakı büstü önünə gül dəstələri qoyulub. Daha sonra Ağa Hüseyn Aslanova həsr edilmiş rəsm sərgisinə, haqqında yazılmış kitaba baxış keçirilib. Çıxış edənlər şəhidin keçdiyi döyüş yolundan danışıb, onun haqqında xatirələrini bölüşüblər. Şagirdlər bədii kompozisiya nümayiş etdiriblər. Bir neçə gün öncə şəhid Ağa Hüseyn Aslanova həsr edilmiş inşa, yazı və rəsm müsabiqəsində fərqlənən məktəbin bacarıqlı və fəal şagirdlərinə fəxri fərmanlar və sertifikatlar verilib. Qeyd edək ki, Ağa Hüseyn Aslanov 1994-cü il aprelin 25-də Ağdam istiqamətində gedən döyüşlərdə qəhrəmanca şəhid olub. Adının əbədiləşdirilməsi üçün İsmailı şəhər 2 nömrəli tam orta məktəbə onun adı verilib. Şagirdlərimiz məktəbin adını şəhidimizin adına daşıdığına görə həmişə fəxr eləyirlər. Bütün təhsillərində, tərbiyələrində və sair həyatda həmişə şəhid Aslanovun yolunu davam etdirəcəklərinə söz verirlər. Mən fəxr edirəm ki, babam Ağa Hüseyn Aslanovun adını daşıyıram. Çalışacağım ki, onun kimi mərd qoçaq olum, vətənimi onun kimi sevim. O bizim Azərbaycan torpağının, vətən torpağının uğrunda getdi. Ona görə də biz onun ömrü ilə qürur duyuruq.